Barchamaqtan danlaqlar Allah'a dağılığına deyişli. Biz ona qana maqtayız. Ondan qana yerdən soruyuz. Ondan qana yarmaqanı yalvarabız. Nəfsələrimizin bozukluğundan, qamərlərimizin naşarından biz Allah'a dağılığına sığınabız. Gündə Allah dağılığa turu yola kündirsə, onu heç bir gündə adaşdıra almaz. Əkimini adaşdırsa, onu bir gündə hidayətkə doğru yola kündirməz. Şahitlik verən Allah Teala'dan başqa heç bir ilah, qeybədət qılınadırğan, tabınadırğan zat yox, yalqız ulanın dindəşi yox. Həm şahitlik verən Muhammed sallallahu aleyhi ve sellem Allah Teala'nın ruhun elçisi. Ona, onun əhl-i beytinə, yaxınlarına, onun sahabələrinə, tabiinlərinə, onların yolun davam etmişlərinə Allah-u Teala'nın mərhəmətləri bulsaydı. Hər bir kişinin bu dünyada durumu ümin bilən tamamlanacaq. Bu dünyada ulaşar xələtdə gitkən bəndə qayğı xəsrətdə qazaq şiqər. Duru yolda bulub və izgi əməllər qılıb gitmişini əxirətdə bəxit həm şadlıq qıdər. Ölgəndən sonra bu kişi təqvalı bəndələr və izgilik qılışlarından birgə bulur. Fəqət Allah'a həm Rasulüqə itaat edib, günahlardan sorulmuşu, həm izgi əməllər qılışı, yaxşı musulmanının ruhuna bu dünyada gitkən vaxtda həm əxirətdə Rabbimiz edir. أعوذ بالله من الشيطان الرجيم يا أيتها النفس المطمئنة ارجعي إلى ربك راضية مرضية فادخلي في عبادي وادخلي جنتي أي حق يضرب الله من ذكرك طلش لطفا جال صواب الله تن رزق الخدام Həm əməllərinə Allah sindən razı olan xədə, Rabbinin savabına həm sində xürmətləgən uğrunqa qayb. Minin dəqvalı qullarım cümləsinə kir, həm onlar bilən məngiyə cənnətimə kir. Mövad İbn-i Cəbəl radiyallaha ölüm gedib cidkəş, o şuşu sözlərinə itkən, Ya Allah! Şınlıqda sin biləsin, min bu dünyada durumlu, yılqalarını şistartdıq işin və ağaçlarını utartdıq işin qədər süymədim. Ləkin uzun günün ağırlığı həm gün ortasındakı qatı ısılıqdan susal və varimlərinin zikir məclislərində kütlükdən dəqiq edib, dizlənib oturuları sırafını bu dünyada durumlu süydüm. Ülgəncə qədər dinimizdə nıq duruluşun, nıq qulunun sələflərin bilim tələb edilər. Şunu bilim ki, hidayət həm nıqlıq qəlibkə beylə. Qəlib, yürək digəndi onlada. Qələbədə, qəlləbə digən sivillərdə üzgərib duruşu digən məqədə var. Yani kişinin yürəyi üzgərüşən. Ol bugün bir nəqsənə umdular, əyirtəgə ikinci nəqsəni diləmiş ihtimal. İmam Əhmədin müsnədində Əl-Miqdad ibn-i Əsvət radiyallahu anh etkən, min Rasulullah sallallahu aleyhi ve selləmdən bir nəfsəni işitkəndən son, kişinin bu dünyada nişik gitimin kurmişə, onun durunda yaxşı yəki naşar deyib eytə almayım. Sin nəfsə işitdin son andan deyib suradılar. Ol min Allah'ın içisi sallallahu aleyhi ve selləmdən, Şuşu sözlərini etkənin işittin, dedi. لَقَلْبُ اِبْنِ آدَمَ اَشَدُّ اِنْقِلَابًا مِنَ الْقِدْرِ اِذَا اِجْتَمَعَتْ غَلْيًا Şınlıqda kişinin yürəgi qaynarğa jiyinğən üçün Məkkə qarağanda da lığıraq özgərmişən. İmam Əhmədin Müsnədində Əbu Musa Əşari radiyalanmıdən rivayət qılınğan hədistə Rasulullah sallallahu aleyhi ve sellem etkən إنما سمي القلب من تقلبه إنما مثل القلب كمثل ريشة معلقة في أصل شجرة يقلبها الريح ظهرا لبطن شنقتا قلب وانا أزغرب درغانا إشن أي تلقان شنقتا قلب وغشت من أدب بلغان قوري
yaro kimi jir jir ürüp onu iş yağına hem dış yağına eylendirir. Dinimizde Nuh kurulunun sebeplerinin birincisi en hem sünnetke tutunup cemaatten olur. Cemaat, on Müslümanlarının cemaati türkümü. Onlar sahabeler hem kıyamet gününe kadar izgilikte olana yarışırlar. Kur'an'a hem sünnetke yerge değişliğin doluşlarını ehl-i sünne, sünniler, yaki ehl-i sünne ve cemaat, sünnetke hem cemaatke yarışırlar deyip ettiler. Sünnilerde dört fikri mezhep var. Donulgan dört mezhepke yarışırlar, sünniler sanılar. Başka mezhepler hem firkalar sünni sanılmıyorlar. Bu mezheplerin birisine taklit kılığı yeri zarurat. Kireklik için değişti. Çünkü şunlarla yerine bir bilim tahlil de etmeden söz boyunca amel kılığa hem doğru yoldan şeruğa getirilge mümkün. Bizim tübekte 1000 yıldan artık Hanefi mezhebi taralgan. Demek fikta biz Hanefi mezhebine yerine değişmeliz. Aynı Rakide mezhellerine girgende Rakide'de 2 mezhep var. Maturidi mezhebi hem Eş'ari mezhepleri. Bizim cirlikte ele birlikten Maturidi mezhebi taralgan. Şolay bulaş Rakide'de de şu şu mezhebke yeriniz. Kur'an hem sünnetke tutunup cemaatte bulunmanın ehemmiyeti hakkında kub hadisler var. İmam Malik bin Muvatta diyen hadisleri cintiğinde Malik ibn Enes rahimahullah rivayet kılgan hadiste Allah'ın elçisi sallallahu aleyhi ve sellem etken Teraktu fikum emrayn lan tadillu ma temessektum bihima kitabullahi ve sünnete rasulihi. Min sizge 2 nefse kaldırdım. Eğer şu şu 2 nefsine yapışsanız, hiç de adaşmazsınız. Onlar Allah'ın kitabı hem Allah ilçesinin sünneti. Ebu Davud'da, Tirmizi'de, İbn-i Mecid'de, El-Aybad, İbn-i Seriyye, radıyallahu anh'dan rivayet kılınan hadiste, El-Aybad etken, bir günlü Resulullah sallallahu aleyhi ve sellem bile namaz okuyandan sonra, O bizge boruldu da, umurge ütüp kırırdık vegaz söyledi. Onun vegazından gözlerimiz yaş bilen doldu. Yüreklerimizin kurtuğu şılap kaldı. Şul şah vegaz başında bir kişi. Ey Resulullah, bol bit savallaşkan kişinin vegazı sıman, sen bizge nerse kuşasın dedi. Şunda Allah'ın içisi sallallahu aleyhi ve sellem şulay dikkatken. أوصيكم بتقوى الله والسمع والطاعة وإن عبدا حبشيا فإنه من يعش منكم بعدي فسيرى اختلافا كثيرا فعليكم بسنة وسنة الخلفاء المهديين الراشدين تمسكوا بها وعدوا عليها بالنواجذ وإياكم ومحدثات الأمور فإن كل محدثة بدعة وكل بدعة ضلالة. Min sizge takvanı bulurga, Allah'tan kurtulga hem ihtiyat para kıl bulsalar da, emirlerinizge bu sınırga vasiyet iten. Çünkü kim minden son yaşayacak, kup karşılıklar kurur. Minim sünnetime hem dürüst sultan babışır halifelerin sünnetine yeriniz. Şuşu 2 sünnetke, adal kişileriniz bilen nıklap yapışırız. Dinge yavrulukları kürtümden saklanırız. Çünkü her yamanlık bidaret, hem her bidaret bir adaşı olur. Kur'an'a hem sünnetke fatırat yapıştan sayın, haklıkta durumlu bırak bulacak. Bu 2 nigizden yıraklaşı olan, dinden yıraklaşı hem adaşı artacak kadar. Nık bulunun 2. sebebi, Allah'a itaat itirde devamışalık fırsatı olur. Rabbimiz kızına bu sunuşlarını cennet bilen sevindirecek. Bu hafta Kur'an'da bulay değilken اِنَّ الَّذ۪ينَ قَالُوا رَبُّنَ اللّٰهُ ثُمَّ اسْتَقَامُوا تَتَنَزَّلُ عَلَيْهِمُ الْمَلَائِكَةُ أَلَّا تَخَافُوا وَلَا تَحْزَنُوا وَأَبْشِرُوا بِالْجَنَّةِ الَّذ۪ي كُنْتُمْ تُوْعَدُونَ.
Çınlıkta hak dinge inanıp, Rabbimiz Allah deyip etkenlerge, hem onun şeriatı öte, doğru yolda baskanlar yanına, sizge yamanlık gelir deyip, sizge yamanlık gelir deyip korkmanız, hem özünüzge erişmi kalan şartlık için kaygırmanız ve sizge verde yitilgen cennetke katlanınız deyip, eğitip perişteler inerler. İkinci ayette Allah-u Teala etken, يُثَبِّتُ اللّٰهُ الَّذ۪ينَ آمَنُوا بِالْقَوْلِ الثَّابِتِ فِي الْحَيَاةِ الدُّنْيَا وَفِي الْآخِرَةِ وَيُضِلُّ اللّٰهُ الظَّالِم۪ينَ وَيَفْعَلُ اللّٰهُ مَا يَشَاءَ Allah Teala iman getirişlerini bu dünyada haklıkta ve imanda ve kıyamet gününde iman sözlerini eğitim bilenlik kılır. Zalimlerini, kafirlerini ise ondan yara kaydır. Hem Allah Teala dilegen nefsesin işleyin. Hatala etken, dünya tirikliğine gelgende Allah-u Teala hayırlı nefselerde hem izgi gameller işlevde nık kılır. Ahirette kabirde sorav olmanda nık kılır. Sahih-i Buhari hem Sahih-i Müslim'de Ayşe'nin rivayet kılınan hadiste Resulullah sallallahu aleyhi ve sellem'den Allah-u Teala'ya nindir amel sükürler bir sıranda. Hem ol, edvabuhu ve in kalle. Az olsa da davul olarak bulmanı bir cevap verir. Nıkkılığının üçüncü sebebi dua. Dua olmasında hidayetinin sebebi bulundur. Şunlar dinde nıkkılığının sebebi de ol. Hidayet Allah'tan. Dilesel bizden kalplerimizini, yüreklerimizini dinle ve gider. Dilese doğru yoldan adaştıran. Ettiğimizin sünnelinde Şehir İbn-i Havşem Peygamberimiz Aleyhisselam'ın kadını Ümmü Seleme anamızdan senin karında olmanda Allah'ın uçısı sallallahu aleyhi ve sellem nindi duanı kubrek kılaydı deyip sırağın. Hem Ümmü Seleme anamız o kubrek ya mukallibel kulubi ثَبِّتْ قَلْبِ عَلَى د۪ينِكَ Yani şu duanı, onun mevlesi ey kalplerin kalitim üzgârdırışı kalbimini dininde nık kıl diyen duanı kılaydı deyip etken dinde nık durumun dörtüncü sebebi Allah-u Teala'nın zikir itu El-A'raf suresinde Rabbimiz takvalı müminlerinin halin tasvirine kılaydı deyip etken اِنَّ الَّذ۪ينَ اتَّقَوْا اِذَا مَسَّهُمْ طَائِفٌ مِّنَ الشَّيْطَانِ تَذَكَّرُوا فَاِذَا هُمْ مُبَصِرُونَ Şunlukta Allah-u Teala Allah'a itaat etken takvalı bendelerge azgına bulsa da şeytan kutlusu bağılsa onlar Allah'ını zikir ettiler. Onun kuşkanların hem tıylanların sahabların hem katı cezasının izlerine düşürürler. Hem şu vakitte onlar hak, doğru yolunu kureler hem şeytanın tutkusundan arınalar. Lakin kim Allah'ını zikir etmiyor, o kişi şeytanın tutkusundan düşer bulur. Rabbimiz etken, وَمَنْ يَعْشُ عَنْ ذِكَرِ الرَّحْمَانِ نُقَيِّرْ لَهُ شَيْطَانًا فَهُوَ لَهُ قَيِّينَ Kim dünya bilenlik meşgul bulup, günahka batıp, gaflet ihtibarsızlıkka girilip, Allah'ını zikir etmeden taykola, o kişiye biz daimi her vakit vesvese kılıp, bozuklukta öndürüşük mesajını bildirip buyururuz. Hem o ona yakın olur, hiç ayrılmaz. Nık bulunun beşinci sebebi, batıl yalgan nefseler bile aldanma. Rabbimiz bizni kisatıp etken, لَا يَغُرَّنَّكَ تَقَلُّبُ الَّذ۪ينَ كَفَرُوا فِي الْبِلَادِ مَتَاعُوا قَلِيلُوا ثُمَّ أَهْوَاهُمْ جَهَنَّمُ وَبِئْسَ الْمِهَادِ Ey Muhammed Aleyhisselam! Kafirlerinin şehirden şehirge yürüp davuş olulara, hem sevda oluşlara seni hiç de aldamasın. Bu vakıtlaşa faydalanaşa büyük boz dersedir. Ahirette onların oranı cehennem, o cehennem nindi yalan durak. Altıncıdan dinden nık durumun sebeplerinden
sabırlıq həm təqvalıq kimi ürkən xuluqlarına iyə bulun. Rabbimiz əyən, Ya eyyuhəl-ləzina əbədu sbiru və sabiru və rabitu və attaqullah ləalləkum tuflihun. Ey iman gətirişlər, farzlarını ödəvdə ağırlıqlara sabır etdiniz. Həm düşmanlara qarşı durumda birgələşib sabır və əzir olunuz. Həm Allahdan qorxunuz, dünyada və ahirətdə oluşqa girişir üçün. Görürüz ki, biz dindarlıq qurumunun 6 səbəbini aytıb getdik. Birincisi, Qur'an və sünnətə nəzər tutmaq. İkincisi, Allah'a itaat etmekte davranışını kursatı. Üçüncüsü dua, duada bulu, Allah Teala'dan sıra, yolları bulu. Dördüncü sebep, Allah'ı Teala'nın zikri etti. Beşincisi, batıl yoldan nefseler bile aldanma. Altıncısı, sabırlık hem takvalık gibi kurken kuruklara yer bulu. Allah'ı Teala'nın